Yurdunda özümü hissediyorum. Öpürəm səni. Siz bilirsiniz ki, benim daim Rəşid müəllim. Bazı adamlar burada tanımırlar beni. Ben yani hizmet sədri kimi, mavini kimi, ne bileyim ne gelmemişim. Biz burada Novruz Bayramı'nı Mart ayının 20'sinde geçirenden sonra böyle burada bir ajdatan yaranmıştı. Bütün bu Kasmaz zonası hamısı buraya yığılmışlar ki, bunlar niye burada? Aşık, zurna, ne bileyim ne. Sonra ben Əxlaqlı kardeşime dedim ki, elə sənli belə keçirin bu məclisi. Özü də mənə elə gəlir ki, hər şey normal olacaq. Sizin hər birinizi bir daha salamlayıram. Sizi arzu edirəm ki, hamımız bir yerdə Qərbi Azərbaycanımıza, kəndimizə qaydaq. Mən əminəm ki, bu tez olacaqdır. İndi nə vaxt olacaq onu bir Allah bilir, bir də prezidentimiz bilir. Ben bu icma yaranandan sonra yani kentlerin cemaati yavaş yavaş İsviçre'ye başladılar. Ayrılmıştı, her bir tarafa düşmüştü. Tarih ele getirdi ki, bize iki vətən qismət elədi. Biri bizim Qərbi Azərbaycan Çəmbərə, Qarabağlı dərəsi, biri de bizim bu doğma Azərbaycanımız. Bizi etrafına yığdılar, bize sahip durdular ve biz elə düşünürük ki, yani yine deyirəm, təkrar edirəm, bu da yaxın zamanlarda biz öz kəndimizə, öz doğma yurdumuza, ana baba yurdumuza, ata baba yurdumuza qayıdacaq. Büyük həm də 9 may qələbə günüdür. Qələbə günü belə deyək də, bizim atalarımız, ondan sonra babalarımız, əmilərimiz, dayılarımız o vaxtı 45-ci Vətən müharibəsində həlak oldular. Bunları Allah rəhmət eləsin. Bunların qalan bütün balalarına Allah xoşbəxtlik qismət eləsin. Allah'tan arzum budur ki, bu keçmişli günlerde, bu çətin vəziyyətdə bizi bu müharibə şəraitinə qismət eləməsin və sizin hamınızı yenə deyirəm, bu bayram münasibətilə təbrik edirəm. Bir daha uzun ömür arzulayıram. Çox sağ olun. Çok sağ olun, minnettarım. Allah'tan sağlık versin size. Her şeyi iyisi sonra danışalım.